Obyektlərdə milyonlarla manat vergidən yayınma halları aşkarlanıb. Belə ki, 2018-ci ildə aparılan yoxlama zamanı iri topdan satış obyektlərində 930 milyon manat, şəbəkə marketlərdə 122 milyon manat, özəl tibb müəssisələrində 230 milyon manat vəsaitin dövlət büdcəsindən yayındırılma halı aşkarlanıb. Bunu Vergilər Naziri Mikayıl Cabborov bugün keçirilən Vergilər Şəffaflıq İnkişaf mövzusunda konfransda deyib. Vergi orqanlarının ötən il ərzində iri topdan satış müəssisələri üzrə apardığı vergi nəzarəti tədbirləri zamanı 930 milyon manat, şəbəkə marketləri üzrə 122 milyon manat, özəl tibb xidmətlər sahəsində 230 milyon manatdan çox dövriyyələrin gizlədildiyi aşkarlanıb. Bu 10 milyonlarla manat vergilərin və sosial ödəmələrin büdcədən yayındırılması deməkdir. Bundan əlavə Mikayıl Cabborov bildirib ki, 2019-cu ildə qarşıda duran hədəflərin mühüm bir hissəsi vergi sistemi ilə bağlıdır və verginin iqtisadi tənzimləmədə rolu artıb. Vergi siyasətinin və vergi inzibatçılığın tətbiqi zamanı vergi ödəyiciləri ilə dövlət arasında yeni mədəniyyətin sürətlə formalaşdırılması, şəffaf münasibətlər sisteminin qurulması 2018-ci ildə vergi orqanlarının qarşısında duran əsas vəzifələrdən biridir. Təbii ki, bu transformasiya dərhal baş verə bilməzdi, bunun üçün zaman tələb olunurdu. Və bu baxımdan 2018-ci il vergi sahəsində dövlət biznes münasibətlərində keçid dövrü kimi qəbul olundu. Vergi islahatlarında müəyyən edilmiş ikinci istiqamət vergi inzibatçılığında ədalətli və rəqabəti təmin edəcək yanaşmadır. Tədbirdə çıxış edən İqtisadiyyat Naziri Şahin Mustafayevin sözlərinə görə, Azərbaycanda investisiya təşviqi sənədi verilmiş 145 layihəyə 3 milyard manata yaxın investisiya qoyuluşu olub və 2000-dən çox yeni iş yerinin açılması nəzərdə tutulub. Sahibkarlıq sahəsində yoxlamalar 2021-ci il ədəd dayandırılmış, vergi yoxlamaları təbii ki istisna olmaqla, lisensiyalaşdırılan fəaliyyət növlərinin və icazələrin sayı azaldılmış, prosedurlar sadələşdirilmiş, rüsumlar əhəmiyyətli dərəcədə aşağı salınmış, lisensiyaların və icazələrin lisensiyalar və icazələr portalı vasitəsilə elektron qaydada verilməsinə başlanılmışdır. Azərbaycanda yığılan verginin böyük bir hissəsinin sosial sahəyə xərcləndiyini deyən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, korrupsiya hallarının qarşısını almaq üçün bir sıra addımlar atılır. O qeyd edib ki, yeni yaradılacaq dost mərkəzi elektronlaşdırılmış şəkildə olacaq və regionlarda daxil olmaqla ölkədə 31 dost mərkəzi yaradılacaq. Proqramımıza əsasən ölkə üzrə bütün şəbəkəni əhatə etmək üçün 31 dost mərkəzi regionlarımız da daxil olmaqla, Bakı şəhəri daxil olmaqla yaradılacaqdır. Və sosial ödənişlər, sosial xidmət, habelə əmək münasibətləri, məşğulluq baxımından bütün xidmətlər vahid mərkəzdən vətəndaş məmnunluğu səviyyəsində göstəriləcəkdir. Sahil Babayev qeyd edib ki, e-sosial portalında Azərbaycanda bütün məşğul əhalinin şəxsi kabineti var və burada ödənilən bütün vəsaitlər barədə məlumatlar öz əksini tapır. Cənab Prezidentin 5 sentyabr tarixli fərmanına uyğun olaraq artıq 20 noyabr tarixindən e-sosial platforması istifadəyə verildi. Və e-sosial platformasının ana məqsədi sizlərə, yəni bizim nöqteyi nəzərimizdən sığorta olunanlara tam şəffaf, açıq şəkildə bütün məlumatların təqdim olunmasıdır. E-sosial portalında Azərbaycanda bütün məşğul əhalinin öz şəxsi kabineti var və siz şəxsi kabinetinizə daxil olaraq indiyədək ödədiyiniz sosial sığorta haqları, fərdi hesabınızda toplanmış kapital, əmək müqavilələriniz, əlilliyi olan şəxslər öz əlilliyinə dair məlumatlar, imtiyazlı şəxslər mənzil növbəsi, avtomobil növbəsi və bu kimi digər bütün məlumatları əldə edə bilərlər. Eyni fərmanın digər bir bölməsinə uyğun olaraq məşğulluq alt sistemi yaradılır və məşğulluq alt sistemi işsiz və iş axtaranların vahid platformada birləşdirilməsi olacaqdır. Sahibkarlarımız yaxın günlərdə istifadəyə veriləcək məşğulluq alt sistemi vasitəsilə ölkə üzrə bütün vakansiyaları və bütün işsizləri görə biləcəklər. Nazirin sözlərinə görə fevralın 15-də işsizin dostu proqramı ilə 26 min şəxs ödənişi ictimai işlərə cəlb edilib və eyni zamanda özünü məşğulluq proqramı ilə 5800 mikrobiznes yaradılıb. Artıq fevral ayının 15-i tarixinə 26 min şəxs ödənişli ictimai işlərə cəlb edilmişdir. Və bu aşağı ixtisaslı vətəndaşlarımızdır və onlara dövlət tərəfindən ciddi dəstək göstərilərək onlar ödənişli ictimai işlərə cəlb edilir. Onların yenə də əmək müqaviləsi imzalanır, sosial sığorta haqqı, işlikdən sığorta haqqı ödənilir və onların gələcək təminatı da təmin edilir. Özünü məşğulluq proqramına dövlət ciddi şəkildə vəsait ayırdı, diqqət ayırdı və ötən bir il ərzində özünü məşğulluq proqramı 6,5 dəfə genişlənərək bugünkü tarixə 5800 ailəyə
aktivlər verilməsi ilə nəticələndi. Yəni, faktiki olaraq dövlətin dəstəyi ilə bir il ərzində 5800 mikro biznes yaradıldı. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev isə bildirib ki, malların və nəqliyyat vasitələrinin düzgün qiymətləndirilməsi nəticəsində büdcəyə 1 milyard 200 milyondan çox vəsait köçürülüb. Vergiləri vaxtında ödəyən sahibkarlar isə artıq yaşıl dəhliz iştirakçısı olub. Komitə sədri deyir ki, fevralın 1-dən başlayaraq aktivləşən bu xidmət nəticəsində ötən 16-17 gün ərzində 100-dən çox şirkət yaşıl dəhliz iştirakçısı olmaq hüququ qazanıb. Stat. Müəyyən risklər olmasına baxmayaraq biz buna getdik. Bu il ixracı tam idxal əməliyyatlarının isə 35-40%-ni yaşıl dəhlizə keçirmək hədəfini qoymuşuq. Bunun üçün elektron idarə etmə, risklərin idarə etmə sistemləri mükəmməl olmalıdır. 9-a yaxın ölkə ilə ticarəti artıq onlayn sistemə qoşmuşuq və bəyannamələr əvvəlcədən elektron şəkildə görə bilirik. Nəticədə haqsız rəqabətə cəhd edən sahibkarların qarşısı alınır və onlar yolda sənədi saxtalaşdırmaq imkanından məhrum olub. Statın sonu.